Qışda boğaz ağrısına səbəb olan 5 səhvdən danışacağam bugün sizə. Birincisi otağı kondisionerlə qızdırmaqdır. Bu boğazı qurudur və ağrıya şərait yaradır. İkincisi çay və kofeni qaynar şəkildə içməkdir. Normadan çox isti maye boğaz toxunmasını yandırır. Bu da ki boğazı iltihablaşdırır. Nəticədə isə boğaz ağrısı artır. Üçüncüsü səhər duş alıb evdən çıxmaqdır. Hamamdakı buxar bizim boğazımızın selikli qişasını yumşaldır. Çölün soyuq havası isə boğazımıza birbaşa təsir göstərərək onu qıcıqlandırır. Dördüncüsü isə tütündür. Deməli qışda soyuq hava onsuz da boğazımızı qurudur. Tüstü isə bu quruluğu 2 qat artırır və boğaz ağrılarına səbəb olur. Beşincisi isə içdiyimiz soyuq içkilərdir. Deməli soyuq içkilər bizim boğazımızın damarlarını daraldır. Bu da ki boğazda iltihabı artırır. Yəni içdiyiniz mayələr nə qaynar, nə də ki soyuq olmalıdır. Bu səhvlərlə yanaşı virus və bakterial infeksiyalar da boğazda ağrılara səbəb ola bilir. Əgər siz də boğazınızda yanma, qaşınma və udqunarkən ağrı hiss edirsinizsə, bu zaman Tiroben tabletlərindən istifadə edə bilərsiniz. Məhsulun tərkibində mentol və təbii mənşəli antibiotik olan tirotriçin maddəsi var. Bu maddələr boğazdakı mikrobları məhv edir, ağrını aradan qaldırır və iltihabı da azaldır. Soyuq havalarda boğazınızın qayğısına qalacaq bitki mənşəli Tiroben tabletlərini bütün farmastor apteklərindən əldə edə bilərsiniz.